Süleymanın məsəlləri 19-cu fəsil. Kamalla yaşayan yoxsul insan şər danışan axmaqdan yaxşıdır. Bilik yoxdursa, həvəs yaxşılıq eləyə bilməz. Tələsən tərsə düşər. İnsan öz səfəhliyi ilə yolunu alt-üst eləyər, ürəyində isə Rəbbə hiddətlənər. Var dövlət dost artırar, kasıbı isə dostları atar. Yalancı şahid cəzasız qalmaz, yalandan üzə duran qurtuluş tapmaz. Çoxları Nəcabəddinin üzünü görmək istər, səxavətli adamla çoxları dostluq elər. Yoxsuldan qardaşının da zəhləsi gedər, dostları ondan lap uzaq gəzər. Yalvararaq ardınca düşsə də yaxınına gəlməz. Anlayış qazanan öz canını sevər, dərrakəyə bağlanan uğur qazanar. Yalancı şahid cəzasız qalmaz, yalandan üzə duran həlak olar. Axmağa dəbdəbəli həyat yaraşmadığı kimi, qulun ağalara hökm eləməsi də yaraşmaz. İnsanın ağlı hiddəti ləngidər, başqasının günahını bağışlamaq ona şərəf gətirər. Padşahın qəzəbi aslan nərəsinə bənzər, razılığı çəmənə düşən şehə bənzər. Axmaq oğul atasına bəla olar, davakar arvad kəsilməyən damcıya oxşar. İnsana ev, var dövlət atalardan miras qalar, ağıllı arvadı isə Rəbb nəsib eləyər. Tənbəllik insana dərin yuxu gətirər, avaralıq insanı ac qoyar. Əmrə əməl eləyən canını saxlar, yoluna baxmayan həlak olar. Kasıba səxavət göstərən sanki Rəbbə borc verər. Çünki onun əvəzi Rəbdən gələr. Ümid varkən oğluna tərbiyə ver, ölümünə bais olma. Kəm hövsələ insan cəriməyə düşər. Onu qutarsan belə, yenə də davam elər. Nəsihətə qulaq as, tərbiyəni qəbul elə. Bunun nəticəsində hikmətli olarsan. İnsanın qəlbində çox amalı var, amma Rəbbin niyyəti həyata keçər. İnsan etibar arzular. Yoxsul adam fırıldaqçıdan yaxşıdır. Rəbb qorxusu insana həyat verər, ona şər yaxınlaşmaz, tox yatar. Tənbəl əlini qabda olana batırar, ağzına belə aparmaz. Rişxəndçini döysən, cahil insan uzaq görən olar. Dərrakəlini danlasan, biliyini artırar. Kim ki atasını soyub, anasını qovar, xəcalət gətirən övladdır, ad batırar. Oğlum, bilik verən sözlərdən dönmək istəsən, tərbiyəyə qulaq asmaqdan vaz keç. Yaramaz şahid ədalətə rişxənd eləyər. Pislərin ağzı acgözlüylə şəri yiyər. Rişxəndçilər üçün məhkəmə, axmaqların kürəyi üçün kötək hazırlanar.